Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Evin dörd bir tərəfinə keçid mümkündür. Arxa hissəsində də yeri var. Ev yerləşir Sabunçu rayon Zabrat bir qəsəbəsində. Araz marketə və 192 nömrəli məktəbə yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Pəncərəsi də həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci otaq. Solda üçüncü yataq otağı. Və burada hamam var. Sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Evin qiyməti 78 min manat. Yerləşdiyi yer Sabunçu rayon Zabrat bir qəsəbəsidir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat bir qəsəbəsində Araz marketə və 192 nömrəli məktəbə yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd bələdiyyə sənədidir, qiyməti 78 min manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.